Ermənistan Müdafiə Nazirinin sabiq müavini Artak Zakaryan ölkəsinin gələcəyi ilə bağlı pesimist açıqlamalar verib. Belə ki, Jamaz Info xəbər verir ki, o hazırda dünyada və regionda baş verən hadisələrin Ermənistanın xeyrinə olmadığını bildirib. Zakaryan deyib ki, vəziyyət o qədər gərgindir ki, bir müddət sonra biz bir sıra ərazilərin itirilməsi ilə üzləşə bilərik. Vəziyyət heç də yaxşı deyil. Demək olar ki, şansımız yox dərəcəsindədir. Tezliklə Qarabağ və Ermənistanın cənubunu itirmək təhlükəsi ilə üz-üzə qalacaq. Keçmiş nazir müavini vəziyyətdən çıxış yolu kimi əhalinin ayağa qalxmasını, davamlı aksiyaların keçirilməsini və orduda təcili islahatların aparılmasını göstərib.